Salam. Biz mövzumuza lirik növlə davam edirik. Lirik növ nədir? Lirik növ lira musiqi alətinin adından götürülüb söz özü, lirik sözü. Qədim Yunanlarda simli musiqi aləti olub lira adında, lira musiqi alətinin adıdır. Əvvəllər həmin musiqi alətində çalınaraq oxunan mahnılara lirika deyirmişlər. Demək, lirika lirada çalınıb oxunan mahnılara deyiblər. Yəni, lira sözünə uyğunlaşdıraraq, lira alətin adı, lirikada onda oxunan mahnılar olub. Qərbdə də, şərqdə də belə olub, ərəblərdə rübab adlı musiqi alət olub və həmin musiqi alətində çalınaraq, o da simli musiqi alət imiş, çalınaraq oxunan mahnılara rübabi şeirlər deyiblər. Demək, həm lira, həm də rübab, yəni həm qərbdən, həm də şərqdən eyni mənanı verən şeirlərdir. Lirik növün əsas xüsusiyyəti budur ki, həcminə görə kiçik olur. Kiçik şeirlər olur. Lirika qüvvətli hissəyə canlı ifadəsidir. Yəni, müəllif qüvvətli hissəyə can yaşayır, duyğu yaşayır, vəcdə gəlir və bununla lirik növ yaranmış olur. O əmələ, onda yaranan bu qüvvətli hissəyə canın, duyğuların məhsulu olaraq lirik növdə bir şeir meydana gəlir. Lirik əsərlərdə bir qəhrəman olur. Bir əsas qəhrəman. Və həmin qəhrəman müəllifin özüdür. Məsələn, biz Pəri Qoşmasından nəzər salaq. Vaqifin Pəri Qoşmasına yəqin hamınız bilirsiniz. Boyun sürağıdır, bədənin billur, gərdənin çəkilmiş minadan pəri. Sən ha bir sonasan, cüda düşübsən, bir bölük yaşın baş sonadan pəri. Diqqət eləsək görərək ki, burada ümumiyyətlə, lirik şeirlərdə əslində iki obraz var. Bu şeirdə də iki obraz var. Biri pəridir, biri də müəllifdir. Amma pəri danışmır, demir. Sadəcə, oxucunun gözünün qarşısında o obraz canlanır. Və həmin obrazdan, pərinin gözəlliyindən vəcdə gələn, onu tərifləyən əsas qəhrəman var ki, bu da müəllifdir. Bədii əsərdə, lirik əsərlərdə bu ədəbi qəhrəmana, əsas qəhrəmana, müəllifə, lirik qəhrəman deyilir. Demək, lirik qəhrəman müəllifdir və o təsvir etdiyi obyektin gözəlliyindən coşa gələrək, ilhamlanaraq, coşaraq həmən əsəri yaratmış olur. Tərənnüm əsasdır. Lirik növdə əsas budur, tərənnüm. Lakin təsvir də ola bilir. Amma bu təsvirin olması heç də onun epik əsərə yaxınlaşması demək deyil. Yəni, onu epik əsərə yaxınlaşdırmır. Məsələn, burada mən yağış yağır şeirin adını çəymişəm, Müşfiqin. Yağış yağır, rəqs eyləyir, gür damcılar, sıra-sıra, inci-inci, nur damcılar. Göydə iki qara bulud topquşaraq, ildırımlar şaqqıldayır, şaraq-şaraq. Bu şeirdə görsü təsvirdir bu. Yağışın yağmasını, buludun, qara buludun topquşmasını, ildırımın çaxmasını müəllif təsvir eləyir. Amma bu təsvir epik əsər deyil, təsvirə bənzəməz. Müəllif bunun təsvirini verməklə, həm də ondan bu təbiət hadisəsindən cuşa gəlir, içindəki duyğuları açıb tökür. Bax, ona görə də lirik əsərlərdə əsas qəhrəman, müəllif, ona biz lirik qəhrəman deyirik və orada əsas olan tərənnümdür. Lirik şeirlərin bir xüsusiyyəti budur ki, o həcmcə kiçik olur. Kiçik həcmli olur. Yəni, orada böyük həcmli əsərin olması mümkün deyil. Və bu həcmcə kiçik olan bu əsər ani qüvvətli duyğuların ifadəsi kimi meydana çıxır. Bunu necə başa düşək? Bax, elə bil ki, epik əsər yazarkən müəllif bir hekayə mi, roman mı yazarkən gün ərzində beynində onu canlandırır, hadisələri müəyyənləşdirir, sonra o ardıcılığı müəyyənləşdirir, obrazları müəyyənləşdirir və axşam çox zaman gecələr, hamı əl-ayaq yığışandan sonra bir növ oturur ardıcılığı yazır. Amma lirikada belə şey yoxdur. Lirikada müəllif bir gözəlliyi gördü, düşünsün ki, buna gözəldir. Gecə oturub buna şeir yazaram, bu belə olmur. İstəsə də onu eləyə bilməz. Çünki bu elə bir şeydir ki, o duyğuların məhsulu kimi həmən anda meydana çıxır. Və həmən anda da müəllif öz duyğularını açır tökür. Bir növ belə deyə açır tökür. Həmin anda bu şeir yaranmış olur. Bəs lirik növ, epik növdən nə ilə fərqlənir? Əsas fərqlər bunlardır. Birinci, ani qüvvətli həyəcandan yaranır. Bu aiddir lirik növə. Yəni, məncə, biraz əvvəldə demişdim, epik növdə müəllif bütün günü
planlaşdırır, düşünür. Axşamlar çox zaman gecələr ya hər vaxt haçan imkanı varsa həmin vaxt oturur ardıcıl yaza bilir. Amma lirik növdə bu mümkün deyil. Lirik növdə şairin ilhamı qəfildən coşur, hansısa bir gözəllikdən. Yəni ona qəfil gəlir, coşa gəlir, vəcdə gəlir, coşur və onda güclü, qüvvətli həyəcan yaranır. Bu ani qüvvətli həyəcandan da şeir yaranır. Yəni şair bir gözəlliyi görüb vəcdə gəlirsə, düşünsə ki, bunu axşam oturub yazaram, bu mümkün deyil. Çünki o, həmin anda onun beyninə gəlir və həmin anda o yazılmalıdır. İkinci fərq budur ki, obyektə subyektiv münasibət var. Bəli, lirik növdə obyektə subyektiv münasibət olur. Biz bayaq pəri qoşması haqqında danışanda dedik, pəri qoşmasında pərin gözəlliyini müəllif təsvirin verir və həmin o pəri obyektdir. Subyekt də müəllifdir. Həmin obyektə müəllifin subyektiv münasibəti öz əksini tapmış olur orada. Üçüncü budur ki, lirik şeirlər yığcam və emosional olur. Bəli, bu da aydın məsələdir. Lirik şeirlər yığcam olmalıdır. Kiçik həcminə görə kiçik olur və emosional, çünki o həyəcandan yaranan bədii əsər nümunəsidir. Və axırıncı tərənnüm əsasına yaranır. Bunu da dedik, çünki lirik şeirlərdə müəllif o gözəlliyi, obyekti tərənnüm eləyir, tərif eləyir, onun şəninə sözlər qoşur. Bax, bu əsas lirik növü epik növdən fərqləndirən xüsusiyyətlərdir. Lirik növdə yazılan şeirlər, yəni lirika iki cür olur. Məhəbbət lirikası və ictimai siyasi lirika. Məhəbbət lirikasının obyekti çoxdur, mövzusu genişdir. Bu nə deməkdir? Çünki məhəbbət lirikası dedikdə burada yalnız eşq məhəbbət deyil, vətənə məhəbbət, təbiətə məhəbbət, insana məhəbbət, anaya, evlada, valideynə olan məhəbbət, əməyə, işə və s. olan məhəbbət. Bunlar bunun obyektidir ki, onlar çoxdur. Və mövzuca da genişdir. Çünki bunların hər birinə ayrıqda məhəbbət nəzərdə tutur. Ona görə də məhəbbət lirikasının obyekti çox və mövzusu geniş olur. Şifahi xalq ədəbiyyatında qoşma, yazılı ədəbiyyatda qəzəl, məhəbbət şeiri hesab olunur bizdə. Demək, testlərdə düşərsə ki, məhəbbət şeiri hansıdır? Qoşma və qəzəl. Bunlar məhəbbət şeirlərdir. Və ikinci ictimai siyasi lirikadır. İctimai siyasi lirika bu da ictimai quruluşa və dövlət idarə üsuluna qarşı üsuluna yazılan şeirlərdir. Qarşı deyəndə qarşı ola da bilər, olmaya da bilər. Yəni, çox zaman olmur. İctimai məzmun daşıyan, siyasi məzmun daşıyan şeirlər demək, ictimai siyasi lirikaya aid edilir. İndi lirik növün janrları haqqında danışaq. Peyğəmbərin tərifi verilib, sonra şair kimin sarayında yaşayırsa, həmin sarayın hökumdarını tərif edən şeir yazır. Məsələn, şah ki yüksəlməni eyləyər arzu, sənə şanlı tacdır yolunun tozu. Adətdir dünyanın ulu şahları, xəzinəyə dəmirdən vurar açar. Bu da Nizami Gəncəvidən Qızıl Arslan'ın yazdığı mətiyyədir. Bunun ardından Fəxriyə gəlir, Fəxriyədə şairlər özlərini, demək ardıcılıqla əvvəlcə Allahı, sonra Peyğəmbəri, sonra hökmdarı, sonra da özlərini təriflirdilər hökmdar. Məsələn, Fəxriyəni yəqin ki, Xaqandan olan məşhur Fəxriyəni hamınız əzbərdən bilirsiniz. İraqa, İrana eyləsəm səfər, başıma yağış tək yağar simuzər. Şahlar məclisində diz çökər mənim, başıma tabaqla zər tökər mənim. Və yaxud yenə Xaqanidən, sənətkarlıq nədir bilmək istəsən, gəl onun sirrini sən məndən öyrən. Görsün, özünü nə qədər tərifləyir. Bu, Fəxriyə şeir janrı. Sonra gəlir Mərsiyələr, Mərsiyə matəm şeiri hesab olunur. Burada Mərsiyələrdə müəlliflər, ya demək, Mərsiyələr əvvəlcə onu deyim ki, iki cür olur. Bir, dini Mərsiyələr var, bir də adi Mərsiyələr. Dini Mərsiyələr xüsusən yazılıb Kərbəla şəhidlərinə, Həsənə, Hüseynə, Zeynəb adı çəkilən bugün evlərdən uzaq yas məclislərində oxunan mərsiyələr, dini mərsiyələr. Və bir də şair kimin sarayında yaşayırsa, hökmdarın yaxın adamının, dostunun, tanışının, özünün, qohumunun, kiminsə ölümünə yazılan mərsiyələr olur. Və axırın mərsiyə, məsələn, Xaqandan yenə birindəyim, yenicə doğulan qızım gördü ki, qarşıda gözlənir, çox bəla öldü. Bu Xaqandandır. Və həzb, həzb də kəskin şeir olur. Orada
Yani ona bir satra deyə bilmərik əcəbə. Düşmənə qarşı yazılan şeir. Yəni ya hökmdarın düşməninə qarşı, ya da şair özünün düşməninə qarşı kəskin ruhlu şeirlər yazılır. Orada hətta söyüşə qədər olur. Həcəb satra deyil. Ona görə ki, satra xalqın düşməninə qarşı olmalıdır. Amma həcəb şair qəsdi qərəzik bir növ. Şair özünün düşməninə qarşı. Ola bilsin ki, o yazdığı həcəb elədiyi insan kimsə, pis adam deyil, yaxşı adamdır, amma sadəcə hökmdə şairin ona qarşı münasibəti yaxşı deyil, ona görə də həzv edir, onu həzv edir. Məsələn, bir misal deyək, ey hakim, sən aciz arabransan, səndən bir qazi tək əl üzmüşəm mən. Xalqa etdiyin zülüm evini yıxsın, onu bir də heç vaxt abad görməsən. Musa Şəhabatdandır bu həzvdir. Qəsidənin qafiyə quruluşu AA, BA, CA şəklində gedir. İndi lirik növün janrları haqqında danışaq. Lirik növü janrlarına görə iki cür olur. Bir, beytlərlə yazılanlar, bir də bəndlərlə yazılanlar. Beytlərlə yazılan şeirləri biz beyt haqqında məlumat əldə edəndə, öyrənərkən yadızdadsa, şeir vahidlərində beyt haqqında danışanda demişik. Beytlə yazılan şeir janrı 4-dür. Qəzəl, qəsidə, qitə və məsnəvi. 4 cür olur. İndi biz başlayaq birinci beytlə yazılanlardan. Birinci qəzəlin adı çəkilsə də mən qəsidə ilə başlayacağım. Çünki qəzəl qəsidədən doğulub bir növ belədir. O elə bir onun evladı kimdir. Qəsidənin əvvəldən qəsidənin bir hissəsi olub, sonra ondan doğulub. Ona görə mən birinci qəsidə ilə başlayayım. Qəsidəni saray şairləri yaradıblar. Ona görə qəsidə saray şairi hesab olunur. Sarayda yaşayan şairlər, saray bilirsiniz, saray özü necə bir mühitdirsə, dəbdəbəli, təmtəraqlı, dəbdəbə, təmtəraq sevən mühitdir. Ona görə saray şairləri də qəsidəni yaradarkən qəsidədə dəbdəbə, təmtəraq veriblər. Ona görə də elə qəsidə janrı deyəndə biz bir dəbdəbəli, təmtəraqlı bir şeir düşünürük. Ona görə belə olub ki, orada yaşayan şairlər hökmdarın xoşuna gəlməkdən ötürü öz qəsidələrini yazarkən ən gözəl sözlər çalışıblar ki, seçib onu bir növ hökmdarın gözünə girmək üçün digər saray şairlərindən daha üstün olduqlarını hökmdara çatdırmaq üçün belə dəbdəbəli, təmtəraqlı şeir janrını yaradıblar. Qəsidənin şairlərin yaratdığı müxtəlif növləri var. Tövhid, münacat, nəhd, mətiyə, fəxriyə, mərsiyə və həzv. Başlayaq birinci tövhid. Əvvəlcə qəsidənin qafiyə quruluşunu deyək. Bunu biz bilirik ki, qəsidədə mətləbeyt, məktəbeyt olur. Bir qəzəldə, bir də qəsidədə olur. Birinci beyt qafiyələnir AA, sonrakilər BA, CA, YA, GA və s. Bu şəkildə qafiyəsi gedir. Tövhid və minacat bunların hər ikisi Allaha həsr olunan şeirdir. Amma fərqlidir. Tövhiddə Allahın birliyinə bəhs olunur. Yəni Allah təkdir, yeri göyü o yaradıb. Onu tərif edən şeir janrıdır tövhid. Minacat isə Allaha yalvarışdır. Allaha yalvarış deyəndə, yəni burada şair ən çox, daha çox minacatlar verilir. Poemaların əvvəlində burada şair elə bir münacatda, poemanın əvvəlində münacat verməklə Allaha yalvarış eləyir. Birinci ki, iş başlayır artıq, poema yazacaq, Allah ona kömək olsun ki, bu poemanı yazıb bitirə bilsin. Ona görə də münacat, tövhid və münacat hər kəsə Allaha həsr olunan şeir olsa da, tövhid Allahın birliyinə, münacat isə Allaha yalvarış şeiri kimi nəzərdə tutulur. Məsələn, bir dənə münacat deyək Nizamdən. Ey Tanrı, mənimlə yalnız sən varsan. Əliboş qaytarma məni qapından. Bu başı qapından əsirgəmədim. Sən ona qılınç yox, tac ver, ey Rəbbim. Yəni, Allah minacatla bunu demək Qızıl Arslan'a yazıb, hökmdarı da demək istəyir ki, başına tac qoysun, yəni gözəl payıma alınsın ki, onun başında tac olsun. Və bunun ardından nət gəlir, nət də Peyğəmbərə həsr olunan şeirdir. İslam Peyğəmbəri Məhəmməd Peyğəmbərə həsr olunan şeirdir. Seçilmiş elçidir ulu Tanrıdan, möhkəm hökmləri xalqa çatdıran, əzəldən əbədə bütün yaranmış Məhəmməd adından almışdır naxış. Bu da Nizam Gəncəvidən Peyğəmbərə həsr olunan şeirdir. Klasik poemalarda ardıcıllıqla minacat, sonra nəhd gəlirdi və sonra da ardı. Demək, qəsid haqqında bitirdik, növlərini dedik, indi qəzəl haqqında danışacaq. Qəzəl, mən dedim bayaq ki, əslində qəzəl əvvəldən qəsidədən sonra yaranıb qəzəl.
qəsidənin bir növü kimi meydana çıxıb. Yəni, qəsidələrin əvvəlində nəsib deyən bir hiss olub, nəsib. Demək, qəsidənin əvvəlində verilən həmin nəsib hissəsi məhəbbət mövzusunda olub, gözəl məhəbbət şeiri olub. Sonralar həmin o məhəbbət şeiri qəzəldən ayrılıb, çıxıb, qəsidədən ayrılıb, çıxıb və müstəqil qəzəl kimi, müstəqil şeir kimi öz ayrılıqda, yəni bir janr kimi işlənməyə başlayıb. Qafiyə quruluşu qəsidədə olduğu kimidir. AA, BA, CA və s. Eyni ilə qəsidə necədirsə, qəzəlin də qafiyə quruluşu o cürdür. Qəzəl məhəbbət şeiridir. Biz bunu bayaq da dedik. Şifahi xalq ədəbiyyatında qoşma, aşıq ədəbiyyatında qəzəl məhəbbət şeiri hesab olunur. Qəsidədəki kimi burada da mətləb eyt, məktəb eyt var. Mətləb eyt birinci beytə, məktəb eyt sonuncu beytə deyilir. Birinci beytdən sonraki ikinci beytə hüsnü mətlə, axırıncı beytdən əvvəlki beytə də hüsnü məktə deyilir. Mətlənin gözəlliyi, məktənin gözəlliyi. Gözəl məktə, gözəl mətlə, belə də demək olar. Bir də qəzəlin şah beyti olur. Biz bu barədə, yəni daha güclü işlənən bir beyti şah beyti olur ki, biz bu barədə beyt haqqında məlumat əldə edəndə demişdik. Qəzəllər çoxdur. Bizdə deməli Füzuli qəzəl Allahı hesab olunur. Çünki Füzuli yaradıcılığında ən çox, ən üstün yeri qəzəllər tutur. Füzulinin qəzəlləri həm də bilir, dərdli, qəmli şeirlərdir. Füzulinin qəzəlləri dərddən sızır o şeirlərdən. O dərəcədə təsirli olub ki, Füzulinin qəzəlləri. Əsrlərlə şairlər onun təsirindən çıxa bilməyiblər. Onun elə bir Füzulinin sehrinə düşüblər. Özlərini ona bənzətməyə çalışıblar. Füzuli kimi dərddi qəmli qəzəllər yazıblar. Ona görə də Füzuliyə qəzəl Allahı deyirlər. Sonradan Seyid Əzim Şirvani onun mindən çox qəzəli var. Divandan əsasını təşkil edir. Və 20-ci əsrdə qəzəlxan adlandırdığımız Əliağa Vahid qəzəl şehrində, janrında gözəl nümunələr yaradıblar. Qəzəl ümumiyyətlə bütün dövrlərdə olub, hər zaman olub, yenə də var qəzəllər bugün də yazılır. Mən üçünün ən çox atan ki, rübailər ərəb şehridir. Ərəblərdə yaranıb. Orada məlumat vermişdik biz rübab adlı musiqi aləti. Həmin o rübabla bağlı sözün özü o kökəndəndir. Və tuyuq, bu da türk şehridir. Bu da duymaq sözündəndir. Duy, tuy, duy, duymaq sözündəndir. O da türklərdə yaranıb, türk şehridir və bilirsiniz ki, Qazi Bürhanəddin onun əsasını qoyub. İkinci fərq bundan ibarətdir ki, bütün rübailər yazılır Əruz vəzinin Həzəc bəhrində, bütün tuyuqlar yazılır Əruz vəzinin Rəməl bəhrində. Bax, bu fərqlərinə görə həm tuyuq və rübai bir-birindən fərqlənir. Mənim çox sevdiyim bir rübai var Ömər Xəyyamdan. Sadəlöv könlümdən mən cana gəldim. Cəfakəş canımdan fəğana gəldim. Mənsiz də dünyanın işi keçərmiş, əcəba. Nə üçün cəhana gəldim? Dördüncü misranı bəzən Xəyyam, sən nə üçün cəhana gəldim belə də? İşlənir bu cür formasında mövcuddur. Demək, rübai və tuyuq. Bizdə dünya ədəbiyyatında öz rübailərinə məşğul olan Ömər Xəyyamdır. Azərbaycan ədəbiyyatında bilirsiniz, Məhsəti Gəncəvi yaradıcından bizə yalnız rübailər çatıb, amma başqa janrlarda da yazıb. Amma bizə çatan yalnız onun rübailəridir. Və digər şairlər də rübai janrından istifadə ediblər. Tuyuğu isə dedik, yaradıcı Qazi Bürhanəddin olub. Və baxaq, hər bəndi 4 misradan ibarət olan şeir. Hər bəndi 4 misradan ibarət olan şeir klasik ədəbiyyatda işlənib mürəbbi, buna mürəbbi deyirik. Hər bəndində cəmi 4 misra var. Qafiyə quruluşu, birinci bənd 4-ü də qafiyələnir. A, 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 A. Sonraki bəndlərdə ilk 3 misra öz arasında qafiyələnir. 4-cü misra birinci bəndlə qafiyələnir. Yəni olur B, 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 A, C, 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 A və s. Bu şəkildə gedir. Bir mürəbbi mən pərişan halin oldum. Sormadın hali pərişanım. Qəmindən dərdə düşdüm. Qılmadın tədbiri dərmanım. Nə deyirsən, rüzgarım böylə mi keçsin, gözəl xanım? Gözüm, canım, əfəndim, sevdiyim, dövlətli sultanım. Birinci bəndin dedim. Gördüyüz hamısı A, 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 A şəklində qafiyələnir. Füzulidən idi həmən mürəbbi. Və bir də var, başqa cür dörtlüklər var. Biz dörtlük şeir şəklindən danışırıq. Qafiyə quruluşu bu cür olanlar mürəbbiyidir. Amma qafiyə quruluşu başqa cür olan, yəni bugünkü günümüzdə də çoxlu dörtlüklər var. Hər bəndində dört misra olan şeirlər var ki, onlar
dörtlük adlanırlar. Onun qafiyələnməsi də məsələn AA, BA şəklində qafiyələnə bilirlər. Digər bəndlər də fərqli şəkildə. Bunlar da dörtlük şeir şəkli adlanır. Bəndlə yazılan şeir janrı ilə davam edirik. Biz dörtlük haqqında danışdıq, üçlükdən danışdıq, rübayi, tuyuq və mürəbbi haqqında məlumat verdik. İndi isə beşlik haqqında danışacaq. Beşlik nədir? Beşlik hər bəndində 5 misra olan şeir şəklidir. Hər bəndində 5 misra olan şeir şəkli. Və bunun müxtəlif növləri var. Xüsusən bugün elə bir ədəbiyyatımızda dörtlük kimi beşlik də geniş yayılıb. Məsələn, biz Səmədxan Azərbaycan şeiri 8 hecalıdır. Şəhriyarın Heydər Babaya şeiri hər misrasında 11 heca var. Beşlik şəklində yazır və onların qafiyə quruluşu fərqlidir. Yəni, 3 misra 1, 2 misra 1 qafiyələnir. Klasik ədəbiyyatda işlənən beşlik isə müxəmməs adlanır. Müxəmməs hər misrasında 15-16 heca, təxminən 15-16 heca olan şeir şəklidir. Qafiyə quruluşu, birinci bənd bütün misralar qafiyələnir. Sonraki bəndlərdə 4 misra öz arasında və 5-ci misra birinci bəndlə qafiyələnir. Yəni, A, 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 B, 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 A, C, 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 A və s. şəklində qafiyələnir. Biz Vaqifin Görmədim Muhamməsini, sonra Qasım bəy Zakirin Eylər Muhamməsini, Seyid Əzim Şirvanının Güşkül Muhamməsini, bunlar orta məktəb dərslərində var, yəni ki, bunlar barədə məlumatınız var. Beşliyin bir də təxmis adlanan növü var. Təxmis nədir? Beşləmə deməkdir, mənası beşləmə deməkdir. Təxmis odur ki, müəllif xoşuna gələn bir qəzəli, hansısa bir şairin bir qəzəlini təxmis edir. Yəni necə? Bax, burada ya, məsələn, bu qəzəlin, hansısa bir qəzəlin ilk iki misrasıdır. Birinci misra və ikinci misra. Qəzəlin ilk beyti AA şəklində qafiyələnir. Müəllif bu iki misranın əvvəlinə 1, 2, 3, 3 dənə misra artırır. Amma bu necə olsa misra ola bilməz. Çünki qafiyələr uyğun gəlməlidir. Demək, müxəmməsin qafiyəsi birinci beyt hamısı qafiyələndiyinə görə artırılan bu üç misra da A, A, A şəklində qafiyələnməlidir. Yəni tam şəkildə A, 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 A qafiyə tamamlanmalıdır. Və sonraki beytlərdə eyni ilə. Bax, məsələn, ta ki, ikinci beyt və ya sonuncu beyt, sonraki beytlərin qafiyəsi C, A, D, A-dır. Bilirsiniz bunu. C, A, qafiyə bu, qafiyə bu. Müxəmməsin qafiyələnməsinə görə 4 misra 1, bir də axırıncı birinci ilə qafiyələnməlidir. Ona görə buradakı misra, birinci misra C-dir. Onun əvvəlinə artırılan 3 misra da C kimi qafiyələnməlidir. Yəni tamamlanmalıdır. C, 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 A şəklində və qalanları da bu şəkildə olmalıdır. Və bir şey də var ki, təxmisdə bilirsiniz ki, qəzəlin son beytində müəllifin adı verilir. Təxmisin də son beytində müəllif adı verilir, lakin həm qəzəldə son müəllifin adı verilir məktəb beytdə, həm də əvvəl artırılan 3 misrada təxmis eləyən müəllif öz adını orada qeyd eləyir. Məsələn, məşhur bilirsiniz, Həbibinin bir qəzəlini Füzuli təxmis eləyib. Həmin deməli təxmisin son bəndi belədir. Xahi sincab eyləsin fərşin Füzuli. Xax gil, hicr ilə mütləq yoxu görməz göz, əylənməz könül. Yarsız eşq əhlinin dinlənməsi mümkün deyil. Necə dinlənsin həbibi sənsiz, ey əndami gül, kim batır cisminə təndə hər tök olmuş bir tikən. Bax, burada gördüyünüz kimi Füzulinin adı var. Birinci misrada Füzulinin və qəzəlin son beyti kimi, eləcə də təxmisin artıq dördüncü misrası kimi, İşlənən misrada Həbibinin adı var. Demək, bununla bilinir ki, bu təxmisdir. Bundan başqa altılıq var. Altılıq müsəddəs adlanır. Altılığın qafiyə quruluşu birinci bənd. Hamısı bütün misralar qafiyələnir. Sonrakilərdə dördü bir, ikisi bir qafiyələnir. Yəni, ilk dörd misra bir-biri ilə həm qafiyə olur. Sonraki misralar da iki misrada birinci bəndlə qafiyələnmiş olur. Altılıqdan biz Səttarxan şeirini, Mirzə Ələkbər Sabirin Səttarxana şeirini bilirik. Əzbərdə, yəni ki, əzbərdə bilirsiniz, onu deməyə gərək duymuram. Səkkizlik müsəmmən adlanır.
8-likdə artıq birinci bənd, yəni 8-dən sonra artıq birinci bənd tam qafiyələnmir. İlk 6 misra bir-biri ilə qafiyələnir, son 2 misra bir-biri ilə qafiyələnir. İlk 6 misra 1, sonraki 2 misralar birinci bəndin son misraları ilə qafiyələnir. Yəni 8-lik müsəmmən adlanır bu. A A A A A A B B C C C C C C B B. Bu B B'lər birinci bəndin B B'ləri ilə qafiyələnir. Yəni son 2 misra bütün bəndlərdə 8-liyin bütün bəndlərində son 2 misra bir-biri ilə qafiyələnir. 9-luq ədəbiyyatımızda demək olar ki, yoxdur. 7-lik var, amma çox az işlənib və 10-luq. 10-luq bu da müəşşər adlanır. Bunun da qafiyə quruluşu elə bir ki, 8-likdə olduğu kimidir. Yəni, ilk misrallar 8-i bir qafiyələnir, son ikisi başqa cür qafiyələnir. Və çox zaman 10-luqda sonuncu 2 misra refren olur. Yəni, təkrar olunur, nəqarət kimi təkrar olunmuş olur. Və bax, bunlardan başqa bir də bizim ədəbiyyatımızda tərcibən, tərkibən, müstəzad kimi şeir şəkillərindən istifadə olunmuşdur. Bəndlərlə yazılan şeir şəkilləri bu qədər. Bir də və nəhayət son olaraq biz epik lirik növ haqqında danışıb bununla ədəbi növləri bitiririk. Epik lirik növ nədir? Bəzən ədəbiyyatımızda elə əsərlərə rast gəlmək olur ki, həmin əsərlərdə həm möhkəm süjet xətti var, yəni epik növün xüsusiyyətləri var. Eyni zamanda lirizm var. Yəni müəllifin əsərdə, poemada təsvir olunan, əsərdə təsvir olunan hadisəyə, obraza, obrazın həyəcanına, hissinə müəllifin də münasibət olur. Müəllif buna öz münasibətini bildirir. Və bu zaman bu cür əsərlərə dəqiq janr söyləmək mümkün olur. Yəni o əsəri ya epik növ demək mümkün olmur, ya da lirik növə aid etmək mümkün olmur. Ona görə də belə əsərlər epik, lirik növ də hesab olunan əsərlər olur. Buna bəzən qarışıq janr da deyirlər. Qarışıq janr, yəni həm epik, həm də lirik növün əlamətlərini özündə birləşdirən növ. Biz buna Füzulinin Leyli və Məcnun əsərini misal göstərə bilərik. Bilirsiniz, o həmin əsərdə həm də qəzəllər var. O qəzəllər var, 24 qəzəl var, sonra mürəbbəy var, sonra rübailər var. Bura o əsərə poemanın daxilinə, içinə əlavə olunan bu janrlarda, bu janrlar yazıçının düzdür obrazların dilindən verilir, amma o yazıçının onlara olan münasibətini göstərir. Demək, bu əsərdə həm süjet xətti var, möhkəm süjet xətti var, həm də lirizm var. Lirik parçalar var. Ona görə də bu cür poemaya biz epik lirik növ qarışıq janra aid edirik. Ümumiyyətlə qarışıq janra, yəni epik lirik növə aid edilənlər yazılı ədəbiyyatda poemalardır və şifahi xalq ədəbiyyatında dastanlar bu növə daxil edilir. Burada bir şey də qeyd eləmək lazımdır ki, bəzən epik lirik növ deyirik. Qarışıq janrda əslində bu epik lirik növ deyirik. Füzulinin Leyli və Məcnun əsəri epik lirik növdədir. Çünki orada hadisələr var, möhkəm süjet var, eyni zamanda lirik parçalar var. Ona görə biz buna epik lirik poema deyirik. Amma bəzən görürsən elə əsərlər, elə poemalar olur ki, həmin poemada hadisə az verilir. Daha çox duyğu olur, lirizm daha güclü olur. Məsələn, Axundovun Puşkin ölümünə yazdığı şərh poeması əsəri, sonra Səməd Oğrunun bəsti poeması, başqa əsərlər də var ki, həmin əsərlərdə, poemalarda demək, lirizm daha güclüdür. Lirik, o zaman bu cür əsərlərə biz epik lirik yox, lirik epik əsər adını deyirik. Demək, qarışıq janrda bir var, epik lirik əsərlər var, bir də lirik epik əsərlər var. Necə müəyyənləşdiririk bunu? Əgər əsərdə, poemada süjet güclüdürsə, çoxdursa, ona müəllifin müraciəti, yəni lirizm azdırsa, biz buna epik lirik poema deyirik. Əksinədirsə, yəni hadisənin təsvirini qısa şəkildədir, amma lirizm çox güclüdür. O zaman bu cür poemaya biz lirik epik poemalar deyirik. Bax, bu qədər bundan biz lirik növün janrlarını öyrənib qutarmış olduq, dramatik epik növdə öyrənmişik. Uğurlar hər birinizə.